Salam, hörmətli tamaşaçılar. Ən etibarlı xəbərin ünvanı ASTV Xəbərdə xoş gördü. Əvvəlcə anonslara nəzər salaq. Azərbaycanda gələn il üçün minimum əmək haqqı və pensiya həddi açıqlandı. Xankəndidə baza aşkarlandı. Düşmənin yararsız hala saldığı mina təmizləmə avadanlıqları tapıldı. İsrail-Həmas qarşıdurması getdikcə daha da alovlanır. İsrail ordusu Cenin şəhərinə yüzlərlə texnika yeritdi. Əmək pensiyalarının orta aylıq məbləği gələn il 483 manat olacaq. Bu məlumat Hesablama Palatasının 2024-cü ilin dövlət büdcəsi haqqında qanun layihəsinə rəyində əksini tapıb. Bildirilib ki, əmək pensiyalarının orta aylıq məbləği 2022-ci ilin sonuna 372,13 manat təşkil edib. Bu ilin sonuna isə 435 manat olacağı gözlənilir. Əmək pensiyalarının orta aylıq məbləğinin isə gələn ilin sonuna 483 manat təşkil edəcəyi proqnozlaşdırılır. Eyni zamanda orta aylıq əmək haqqı göstəricisində də dəyişiklik olacaq. Gələn il Azərbaycanda orta aylıq əmək haqqı göstəricisi 980 manat olacaq. Bu barədə məlumat isə 2024-cü ilin dövlət büdcəsi haqqında qanun layihəsində öz əksini tapıb. 2024-cü il üçün yaşayış minimumu isə 287 manat olacaq. 30 oktyabr 2020-ci il, 3 il əvvəlin bugünü Vətən müharibəsinin 34-cü günü idi. Azərbaycan ordusunun Cəbrayıl rayonunun Xudavərdili, Qurbantəpə, Şahvələdli, Xubiyarlı, Zəngilan rayonunun Aladin, Vecnəli, Qubadlı rayonunun Kavdadıq, Məmər, Mollalı kəndlərini işğaldan azad etdi. Bunu ilk olaraq Prezident Ali Başkomandan İlham Əliyev özünün Twitter hesabında paylaşdı. Müdafiə Nazirliyi cəbhənin müxtəlif istiqamətlərində işğalçı ordunun xeyli sayda canlı qüvvə texnikasını sıradan çıxarması ilə bağlı məlumat yaydı. Bərdəni atəşə tutan Ermənistan silahlı qüvvələrinə məxsus bir smerç yaylım atəşli reaktiv sistemi, Bərdə və Tərtər şəhərlərinə atəş açan düşmənin iki smerç sistemi, bir ədəd ASA zenit raket kompleksi bölmələrimiz tərəfindən məhv edilib. İşğaldan azad edilmiş Cəbrayıl və Zəngilan rayonları ərazisindəki sərhəd zastavaları üzərində Azərbaycanın dövlət bayrağı ucaldıldı və bu zastavaların xidməti döyüş fəaliyyətinə başladığı elan edildi. Mina Təmizləmə Agentliyi tərəfindən icra edilən humanitar mina təmizləmə fəaliyyətləri zamanı Xankəndi şəhəri ərazisində Halotrust qeyri-hökumət təşkilatının bazası aşkar edilib. Bu barədə Anamadan bildirilib. Qeyd edilib ki, beynəlxalq humanitar qeyri-hökumət təşkilatı olan Halotrust-a məxsus bazada qəsdən yararsız hala salınmış xeyli sayda mina təmizləmə avadanlıqlarına və detektorlara rast gəlinib. Halbuki bu avadanlıqlar humanitar mina təmizləmə əməliyyatlarında istifadə edilə və mina təhlükəsinin aradan qaldırılmasına xidmət edə bilərdi. Lakin təhlükəsiz mühitin yaradılması məqsədilə istifadə üçün nəzərdə tutulan maddi texniki vasitələr qəsdən məhv edilib deyə məlumatda qeyd olunub. Bu arada işğaldan azad ərazilərdə ötən həftə 81 mina aşkarlanıb. Azərbaycan Mina Təmizləmə Agentliyinin verdiyi məlumata görə oktyabrın 23-dən 29-nədək olan müddətdə 56 tank əleyhinə mina, 25 piyada əleyhinə mina, 2427 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Həmçinin 616 tam, onda 3 hektar ərazi minadan təmizlənib. İsrail-Həmas qarşıdurması getdikcə daha da alovlanır. Belə ki, İsrail ordusunun Qəzza zolağında həyata keçirdiyi quru əməliyyatının miqyası genişlənir. Cenin şəhərinə də yüzlərlə texnika yeridilib. Yaxın şərqdəki vəziyyət BMT-də növbəti dəfə müzakirəyə çıxarılacaq. Bugün BMT Təhlükəsizlik Şurası İsrailin Qəzzadakı geniş miqyaslı əməliyyatı və bölgədə ağır humanitar vəziyyəti müzakirə etmək üçün fövqəladə iclas keçirəcək. Toplantı Birləşmiş Ərəb Əmirliklərinin müraciəti əsasında təşkil olunacaq. Adı çəkilən ölkə İsrail-Həmas münaqişəsi ilə bağlı yeni qətnamə üzərində işləyir. Xatırladaq ki, indiyədək bu münaqişə ilə bağlı 4 qətnamə BMT Təhlükəsizlik Şurası tərəfindən qəbul edilməyib. Hərbi əməliyyatlar isə davam edir. İsrail ordusu İordan çayının qərb sahilində növbəti reyd keçirib.
Fələstin Səhiyyə Nazirliyinin yaydığı məlumata görə Cenində 4 nəfər həlak olub, onlarla adam yaralanıb. Bildirilir ki, İsrail bölmələri Cenine yüzlərlə texnika, o cümlədən hərbi buldozerlərlə daxil olub. Həmasın hərbi qanadı İsrail hərbi qüvvələrinə müqavimət göstərdiklərini qeyd edib. İsrail tərəfi Cenində qaçqın düşərgəsinin terrorçuların nəzarətində olduğunu və onların həmin ərazidə gizləndiklərini bildirir. Digər tərəfdən İsrail müdafiə qüvvələri Qəzza zolağının şimalında quru əməliyyatlarına davam etdiyini açıqlayıb. Ordunun yaydığı məlumatda deyilir ki, son sutkada Qəzza zolağında binalarda gizlənən və İsrail qoşunlarına hücuma cəhd edən onlarla terrorçu öldürülüb. Ümumilikdə bir gündə Qəzzada Həmasın 600-ə yaxın mövqeyinə zərbələr endirilib. Hərbi əməliyyatların miqyasının genişlənməsi ilə əlaqədar İsrail beynəlxalq media qurumlarının bütün əməkdaşlarını Qəzza zolağının şimalını tərk etməyə çağırıb. Bu barədə İSNA agentliyi məlumat yayıb. Həmasın açıqlamasına əsasən, oktyabrın 7-sində münaqişə alovlanandan bu yana 35 jurnalist həlak olub. Fərdə Abbasova, ATV Xəbər. Mahaçqala havalimanındakı kütləvi ixtişaşla əlaqədar Dağıstanda cinayət işi açılıb. Havalimanında və ətraf ərazilərdə video müşahidə sistemi olduğundan ixtişaşlarda iştirak edən hər kəsin şəxsiyyəti müəyyənləşdiriləcək deyə hüquq mühafizə orqanlarının açıqlamasında bildirilir. Polis hələ ki 150 etirazçının şəxsiyyətini müəyyən edib. Onlardan 60 nəfəri saxlanılıb. Qeyd edək ki, ötən gün yüzlərlə etirazçı Mahaçqala havalimanına daxil olaraq Tel-Əviv reysi ilə gələn sərnişinlərin axtarışına çıxıb. Etirazçılar antisemit şüarlar səsləndiriblər. İxtişaş zamanı 20-dən çox adam xəsarət alıb. Onların arasında polislər və mülki şəxslər də var. İnsidentlə əlaqədar Dağıstanda operativ qərargah yaradılıb. Mahaçqala havalimanının isə oktyabrın 31-nə qədər bağlı qalmasına qərar verilib. Ukraynanın Odessa vilayətində gəmi qayırma zavodu raket hücumuna məruz qalıb. Vilayət hərbi administrasiyasının məlumatına görə zərbə nəticəsində 2 nəfər xəsarət alıb. Bundan əlavə zavodun binası və texnikası zədələnib. Xersonun atəşə tutulması isə bir nəfər həlak olmasına, 3 nəfərin yaralanmasına səbəb olub. Dnepr üzərində də Rusiya tərəfinin atdığı 2 raket zərərsizləşdirilib. Nəticədə bir neçə bina və avtomobilə ziyan dəyib. Rusiyanın nəzarətində olan Sevastopol'də da partlayış səsləri eşidilib. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə Qara dənizdə Ukraynaya məxsus 2 dəniz dronu vurulub. Azərbaycan Ukraynaya növbəti dəfə humanitar yardım göndərib. Nəzərdə tutulan elektrik avadanlıqlarının birinci hissəsi bugün Sumqayıt Texnologiyalar Parkının ərazisindən yola salınıb. Humanitar yükə 555 min metrdən çox elektrik kabili və naqillər daxildir. 14 yük avtomobilindən ibarət karvanın daşıdığı yardım Ukraynadakı mövcud vəziyyətlə əlaqədar zərər çəkən ərazilərin elektrik enerjisi ilə dayanıqlı təchizatın bərpasına dəstək verəcək. Xatırladaq ki, bundan əvvəl də ölkəmiz Ukraynaya elektrik avadanlıqları ilə bağlı humanitar yardım edib. Azərbaycanın ümumilikdə Ukraynaya göstərdiyi yardımların məbləği 33 milyon Amerika Birləşmiş Ştatları dollarından çoxdur. Azərbaycan və Ukrayna dostluğunun qədim tarixi var. Bu dostluq sınaqlardan çıxıb. Bu gündə, Ukraynanın ağır günündə Azərbaycandan göndərilən yardım bunun növbəti sübutudur. Ukraynanın ən çətin vaxtında Azərbaycandan göndərilən elektrik avadanlıqlarından ibarət humanitar yük hesab edirik ki, zərər çəkmiş ərazilərdə çox faydalı olacaq. Buna görə ölkə rəhbərliyinə Prezident İlham Əliyevə təşəkkürümüzü bildiririk. Birləşmiş Ştatlar Yaponiyadakı hərbi kontingentini ərzaqla təchiz etmək üçün bu ölkədən dəniz məhsulları alacaq. Bu qərar Fukushima Atom Elektrik Stansiyasında işlənmiş suyun dənizə axıdılması ilə əlaqədar Çinin Yapon dəniz məhsullarına qoyduğu qadağaya əks olaraq qəbul olunub. Amerika Birləşmiş Ştatlarının Yaponiyadakı səfiri Ram Emanuel bildirib ki, Çinin iqtisadi zorakılığının qarşısını almaq üçün ən yaxşı üsul onun hədəf aldığı ölkəyə və ya sənayeyə yardım etməkdir. Amerika əvvəl
ilərcə 800-900 kilogram ilbis almağı planlaşdırır ki, bu da ötən il Yaponiyanın Çinə və Hong Konga 180 min tonluq ixracının cüzi bir hissəsidir. Ram Emanuel'in sözlərinə görə, dəniz məhsulları hərbçilərə ümumi yeməkxanalarda və gəmilərdə veriləcək. Habelə, hərbi bazaların mağaza və kafelərində satılacaq. Səfir onu da qeyd edib ki, Yaponiyadakı Amerika hərbçiləri bundan əvvəl heç vaxt yerli dəniz məhsulu almayıblar. Braziliyanın Akri ştatında təyyarə qəzası nəticəsində 12 nəfər həlak olub. Rio Branco şəhərindən havaya qalxan Cessna tipli yüngül mühərrikli təyyarə Amazon meşələrində qəzaya uğrayıb. Nəqliyyat vasitəsi yerə çırpıldıqdan sonra alışıb. Hadisə yerinə təcili yardım və xilas etmə briqadaları cəlb olunub. Həlak olanların milliyyəti dəqiqləşdirilir. Onların arasında bir az yaşlı da var. Xatırladaq ki, sentyabrda eyni regionda baş verən təyyarə qəzasında 14 turist həlak olmuşdu. Türkiyə Cumhuriyyətinin yaranmasının 100-cü il dönümü münasibətilə rəsmi qəbul təşkil edilib. Tədbirdə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın video müraciəti təqdim olunub. Səfir Cahid Baxçı bildirib ki, Türkiyə beynəlxalq aləmdə sabitliyin və təhlükəsizliyin simvoluna çevrilib. Türkiyə-Azərbaycan dostluğundan və qardaşlığından danışan diplomat qeyd edib ki, ölkələrimizə qarşıdakı yeni hədəflərə doğru inamla irəliləyir. Türkiyə 44 günlük vətən müharibəsində olduğu kimi azad edilmiş ərazilərdə aparılan bərpa və quruculuq işlərində, infrastrukturun qurulmasında da qardaş Azərbaycanın yanındadır. Milli Məclisin sədri Sahibə Qafarova da Türkiyə Respublikasının yaranmasının 100 illiyi münasibəti ilə Azərbaycan Prezidenti İlham Əliyevin səmimi təbriklərini və ən xoş arzularını çatdırıb. Tədbir konsert proqramı ilə davam edib. Türkiyə Cumhuriyyətinin 100 illiyi münasibəti ilə Naxçıvanda da tədbir təşkil edilib. Tədbirdə bildirilib ki, bu il həm Azərbaycan, həm də Türkiyə üçün uğurlu ildir. Azərbaycanda ümumilli lider Heydər Əliyevin 100 illik yubileyi, Türkiyədə isə Cumhuriyyətin 100 illiyi qeyd olunur. Diqqətə çatdırılıb ki, dövlət başçılarımızın Naxçıvandakı görüşü iki tərəfli münasibətlərin inkişafında yeni mərhələnin əsasını qoyub. Birgə əməkdaşlığın nəticəsi kimi Naxçıvan qısa zamanda iki ölkə arasında əhəmiyyətli nəqliyyat, logistika və enerji mərkəzinə çevriləcək. Tədbirdə Cumhuriyyətin 100-cü il dönümünə həsr olunan marş səsləndirilib və video çarxlar nümayiş etdirilib. Başkonsulluğun təşkil etdiyi fotosərgiyə də baxış keçirilib. İnşallah bu yüzyıl Türk yüzyılı olacak ama aynı zamanda hep ben söylüyorum, Sayın Cumhurbaşkanım söylüyor. Türk dünyası asırı olacak. Türkiye ve Azerbaycan'ın önderliğinde Türk dünyası bir araya gelip çok büyük bir birlik oluşturacak. Bunun yolu da Nahçıvan'dan geçiyor. Nahçıvan önemli bir koridor. İnşallah Zengezur koridoru veya başka bir koridorla Azerbaycan, Nahçıvan ve Türkiye birleşecek ve Türk dünyası yeniden dimdik ayağa kalkacak. Buna yürekten inanıyoruz. Azərbaycan Ermənistanın ona qarşı nifrət dili ilə bağlı məsələni də beynəlxalq məhkəmələrdə mühüm faktor kimi təqdim edir. Çünki dövlətimiz insan kapitalı bazasında nifrət dili dayanan düşüncə tərzini, yəni Ermənistan və havadarları ilə üz-üzədir. Buna paralel Azərbaycanda dünya ilə ayaqlaşan, həmçinin milli maraqların müdafiəsində dövlətin arxasında dayanan, bazasında tolerantlıq, multikulturalizm, yer alan insan kapitalının yetişdirilməsi istiqamətində diplomatik siyasi addımlarını da atmağa başlayır. Təbii ki, bu qarşı tərəfdə Azərbaycan əleyhinə nifrət dilini daha da sərtləşdirir. Separatizm, irqçilik, terror kimi bəşəriyyət əleyhinə cinayətlərə yol açır. Azərbaycan da öz siyasi mövqeyində israrlıdır. Özünə və insanlıq əleyhinə cinayətlərlə mübarizənin ön sıralarındadır. Azərbaycanın Xarici İşlər Nazirinin müavini Elmir Məmmədovun Astəvə Xəbərə eksklüziv müsahibəsində bu mövzuya toxunulub və qeyd edilib ki, Azərbaycan beynəlxalq məhkəmələrdə Ermənistana qarşı iddialarında bu qəbil komponentlərə xüsusi diqqət çəkir. Biz Ermənistana qarşı təqdim etdiyimiz Beynəlxalq Ədalət Məhkəməsində iddiamızda uzun dövr ərzində konkret dəlillərlə, sübutlarla göstərilmiş Azərbaycanlara qarşı olan bu nifrət zəminli cinayətlərin sonradan yerində törədildiyini, məhz 1-ci Qarabağ müharibəsi işğal dövrü ərzində və sonradan vətən müharibəsi
müddətində Azərbaycanlılar qarşı məhz bu nifrətdən irəli gələn törədilmiş cinayətləri, təfərrüatları və məhkəməyə bütün o faktları təqdim etmişik. Tovuzda həmkəndlisinin qoyunlarını oğurlayan şəxs ifşa edilib. Nizaməddin Tağıyev Azaflı kənd sakininə məxsus ümumi dəyəri 7628 manat olan 31 baş xırda buynuzlu heyvanı oğurlamaqda şübhəli bilinir. Əvvəllərdə məhkum olunan rayon sakini oğurladığı qoyunları qonşusunun həyətində saxlayıb. Faktla bağlı cinayət işi başlanılıb. Hörmətli tamaşaçılar, mənim çatdıracaqlarım bunlar idi. Sağ olun, salamat qalın.